her verilişimin altında onlarla mesaj görürüm. Kadero gelsin, Kaderonu çağır, Kadero gelsin, Kaderonu çağır. Burada etiraf elə. Bütün bunlar hamısı senin dostlarındır. Yoksa həqiqətən də sənin artıq fan kütlən var. Yəni inan səmimiyyətimə. Yəni zigzagı 2 nəfər yazar. Seybunu 3 nəfər yazar, Kaderonu 20 nəfər yazır. Hər verilişin altında. Yəni nə bilim. Niyə sevilirsən? Nə bilim Murad. Əslində yəni mən düşünürəm ki, mənim sevənlərimdən çox mən istəməyənlər var. Yəni məndə belə təəssürat yaradır. Amerika Birləşmiş Ştatlarında yaşamısan və işləmisən. O təcrübə, ABŞ təcrübəsi haqqında nə danışa bilirsən? Nə işləyirdin? Nə qədər qaldın orada? Nə öyrəndin? Nə keçidlər sənə? 2 il yarım, 3 ilə yaxın qaldım orada. Harda orada? New York'da, Brooklyn'da yaşayırdım. 2 il yarım. Ya Amerika'da 2 il yaşayan oğlan havası yoxdur səndə amma. O hava burdadır. O hava burda. O da elə birazdan çözəcəyik. Burdadır mı, burda deyil mi? Ne işlə məşğul oldun Amerika'da? Belə deyim də, yəni gedəndə Amerika'ya biz ekspert, mən və o rəhmətli dostum Azər Şirin var idi. Yəni üçümüz bir yerdə getmişdik. Azər Şirin? Bəli. Zarafat izində rəhmətə getmir. Yox, yəni mən özümə görə deyirəm. Hə, sənin üçün rəhmətə gedib. Mənə görə rəhmətə gedib. Allah ona rəhmət etsin. Çox sevdiyim dostum idi. Üzülürəm o itirdiyimə. Yəni tam səmimi deyirəm. Fiziki olaraq deyil, yəni Yəni üçümüz getmişdik. Getmə səbəbimiz də bizi ora Azərbaycanın müstəqillik gününün tədbirin belə deyə konsert var idi. Ora çağırmışdılar. Mən prodüser olaraq ekspertin yanında gelmiştim. Yəni Azər də bizim komanda rəhbəri idi. Fikirləşdim ki, qalım da mən burada da. Artıq pul qazanmaq lazımdır da mən işləməliyəm. Bir də iş tapdım özümə dükanda. Belə deyim də, bizim dillə desək, zibil daşıyan. Aha. Korobkaları zadı, belə zibilləri zadı daşıyırdım. Yox, sən yazdın ki, təhsil almışsan canım. Yox da, sonra da, yəni sonra. Təhsil elə təhsil deyil, yəni kursa gelmişəm orada sadəcə. Nə üzrə? Belə deyim də, marketing üzrə. Yəni, mən işlədiyim o zibil daşıdığım dükkanın daha sonradan 8 ay ərzində mən həmin dükkanın gecə menecerinə çevirdim. Yəni, orada artıq mənə lazım oldu ki, mən marketingi bilim. Düşünürəm ki, hər insan həyatında bircə dəfə də olsa Amerikanı görməlidir. Yəni, Amerika elə bir yerdir. Amma mən Amerikaya misal üçün getdim, gəldim. Yaralıdır ya. Mən Amerikaya getdim, gəldim. Mən daha çox öz mədəniyyətimə sarıldım. Daha milli olan oldun yəni. Nə gördün ki, nifrət elədin sən? Nifrət eləmədim, qəti şəkildə. Progresiv dünyada. Bir sən necə dedin, Murad, Amerikada Amerika mədəniyyəti var. Onların öz mədəniyyəti var və onlar öz mədəniyyəti ilə inkişaf eləyirlər. Nə bilim, Fransada, Avropada öz mədəniyyətləri var, Rusların öz mədəniyyəti var. Amma bizdə bir sənə necə dedin, biz onun mədəniyyətinə gedirik. Yəni biz öz irsimizi itiririk yəni bunu eləməklə. Yer üzündə ən təmiz qalan, belə əxlaq formasında da təmiz qalan toplumlardan biri. Biz? Bəli. Amerika olsun, nə bilim, Koreya olsun, onlar onu qorumadılar. Bir səncə qorumadılar. Bunlar onu zatən, onların özünün idi. Nə bilim, soyunmaq, nə bilim, filan şey eləmək, nəsə... Sərbəstlik, azadlıq, ifrat formasında onlarda var idi. Burada heç nə dəyişilmir onlarda. Amma bizdə axı elə şeylər olmuyub da. Olubsa da, yəni bu barmaq sayı qədər olub da. Bizdə ümumiyyətlə mentalitet olubdur, yəni abrhəyə olubdur, müəyyən sərhədlər olubdur. Biz də onlardan elə bir vaz keçmək istəyirik ki, amerikanlara oxşayaq. Bu yanlışdır, deyirsən. Bəli, mən düşünürəm yanlışdır. Mentalitet, yəni o demək deyil də, yəni qız ərə gedməmiş qaşını ala bilməz. Yəni mən bu cür yanaşmıram, yəni bunlar absurd şeylərdir, nə bilim, yengə, bunlar... Mentalitetin bu tərəfini... Bunlar lazımsız detallardır. Yəni tutulmaq lazımdır. Daha dərin, daha vacib şeylər var ki, onları saxlamalıyıq. Bəli. Mən bildiklərimdən Şəhriyərin əməkdaşlığın olub, ekspertin əməkdaşlığın olub. Rüzgar var, Tibu var. Nə etmişsən? Konkret, bax, misal üçün, bu repçiyə bunu etmişəm prodüser olaraq deyə bilərsən. Biraz özü tərifləmək kimi də çıxa bilər, amma olsun. Yəni, mən nəyisə etmişəm deyə bilmərəm. Şəhriyar gilə mən işləyəndə Şəhriyar ekspert idi. Mən pastor idi. Sadəcə olaraq bir etap oldu ki, biz o yoldan keçdik. Bir neçə müddət, yəni, belə deyim də, onların menecerliyimi deyim, tədbir işlərini mi deyim, yəni
mən danışırdım. Aha. Yani, yo, bu indi başqa bir şeydir də. Amma yenə də nə etmisən? Yani, kimə nə etmisən? Rüzgar üçün eləmişəm. Misal belə deyim də, bu indi nə qədər də negatif hadisə olsa, amma yəni mən bu negatif hadisədən çox yaxşı şey əldə etdim. Rüzgar həbs olundu. Düzdür, yəni bunu heç kəs bilməyə də bilərdi. Mən bundan istifadə elədim. Demək olar ki, Türkiyə mətbuatına qədər, Rusiya mətbuatına qədər, yəni rüzgar haqqında yazdılar. Yəni rüzgar artıq çıxdı, rüzgar partladırdı. Aha. Başa düşsən, nə demək istəyirəm? Rüzgar yəni bir neçə müddət... Yəni negativ bir hadisəni PR... PR məqsədinə istifadə elədim. Yəni mən prodüser olduğuma görə və mən buna normal baxıram. Yəni ola bilər də kimsə buna deyər ki, sən xayb tutmuşsan. Hə, xayb tutmuşam. Niyə də tutmayım ki? Səbəb varsa. Hə də, yəni mən bu adam çıxdı, 30 gündən sonra bu adam çıxdı, bu adamı da küçədə görən hamı yaxınlaşırdı bu adama. Bir əfsanəyə çevrildi o dönəmdə. Hə. Rüzgarın gedirəm mal dalınca trekində. Hə. Həmin o tənqid etdiyin təbliğatı görürsən? Hə, görürəm. O trek çıxarkən öz tövsiyələri verdinmi ki, qardaş, belə mən olmazdı. Mən işləmirdim trek, o treki buraxanda. Yəni biz işləmirdik. O trek çıxdı, 5-6 ay, 7 ay keçəndən sonra rüzgarı tutdular o trekə görə. Və sən rüzgarı o trekinə görə qınayırsan? Təbii ki, yəni olmaz da, yəni o... Amma rüzgarla oturub mən söhbət eləyəndə rüzgar andaman edir ki, yəni mən bu sözləri narkotika aid yazmamışam. Elə bilinməyini... Bizim verişimizdə də bunu dedi. İndi baba, məqam tutmuşam də, Muradın deyir, xoşdadır məqamlar. Bax, qardaşım, sən bunu qınayırsan, sən buna yaxşı demirsən. Və sən bu səbəbdən sənlə həmfikir olan güc strukturlarına iradını bildirirsən. Nə qədər true hərəkətdir. Yo, sən də əksin deməsən ki, bəli, olmaz təbliğ eləmək və düzgün də davranırsınız ki... Yo, ifadə azadlığı var da, Murad. Yəni, bir adam bunu səhvdir, okey, bu sözü işlətmək, bəyənmirəm bu sözü işlətməyi. Amma bu sözü işlətməyə görə insana həbs eləməyinin tərəfdarı deyil, amma axı. Hə. Yəni, ifadə azadlığı var. Sənətdə ümumiyyətlə, rəssamı bilirik də, tarix boyu rəssamları rəsimlərinə görə, şairləri, şeirlərinə görə, yəni həbslər olub, belə olub, şeylər olub. Olub, həmiş olub da. Yəni, buna qarşısan. Mən buna qarşıyam. Yəni, sənət toxunulmazdır. Yəni, incə sənətə toxunmaq olmaz, musiqiyə toxunmaq olmaz. Yəni, heç kimsə yaradıcılığına görə... Hə, həbs olunmamalıdır. Nömrə 10 Mənə sənsiz yoxdur bu dünyada yer. Belə deyim də, yəni bu musiqini bəyənmədim açığı. Yəni qeyri-adi heç bir şey görmədim burada. Doğrudan qeyri-adi şey görmədim. Hə, vallahi mənə misal üçün qeyri-adi heç bir şey gəlmədi. Misal üçün Elnur Falitet dağıdır da, yəni bu bomba da hər şey, səs imkanları əla, amma musiqi olaraq yeni heç nə görmədim də, yəni Dəniz və sözlər də, yəni, belə də primitiv sözlərdir. Bugün cəmiyyətin tolerantlığını qıcıqlanırsan. Bəzi bloqlarında konkret o hadisənin özünə yoxa, o hadisəyə tolerant qalanlara iradını bildirirsən. Misal üçün. Hə, misalları yəqin danışdıqca üzə çıxacaq da, sənin özündə bilirsən söhbət nədən gedir hər halda. Cəmiyyət nəyə tolerantdırsa... Geylərdən misal üçün. Həmçinin, həmçinin. Mən də bilməsəm ki, əslində səni qıcıqlandıran nədir? Kimlərsə şəxsən sənə problem yaradır, yoxsa sənin qınadığın obrazlar özlərini rahat ifadə edir, asan şəkildə PR edir, asan şəkildə Instagramdan, Facebookdan sənə əl edir deyə qıcıqlanırsan. Mən bilmək istəyirəm ki, onların azadlığı səni qıcıqlandırır, yoxsa onların sənə toxunan tərəfi var? Yox, mənə qətiyyən toxunan tərəfi yoxdur, heç bir halda. Mənə toxunan heç bir tərəfi yoxdur onların. Mən indi bu incəsənət aləminin içindəyik. Yəni, belə baxanda bizim hər birimizin də yəni, homoseksual insanlar var ki, görüşürük, salamlaşırıq, əl sıxırıq bu insanlarla. Bəli, hörmət də edirik. Hə, yəni, normal yəni, baxırsan ki, insandır da, yəni, öz həyatı da özü bilər. Amma bunu, bayaq dediyimiz kimi, ifrat dərəcədə yəni, özlərini buraxan adamlar var. Sən geysən, ol da gey. Yəni, sən mənim üçün eləmirsən ki bunu, sən öz həyatındır, özünü bilərsən. Amma bunu
böyle iğrenç şekilde, vulgar şekilde bunu ortalığa açıp dökməyin nə adı var, nə mənası var. Mən videolarımda özüm də görmüşəm, paylaşıram da, göstərirəm ki, bax Targovun ortasında bir homoseksual, transgender çox biədəb bir geyimdə o oynayır ortalıqda. Və belə baxsan ki, muskullu olan belə kaçok bir dənə qaqaşdı da və transdır bu. Yəni qıraqdan da cəmaət keçir insanlar. Yəni translar oynamasın deyirsən. Oynasın, yəni o cür yox da, küçənin ortasında, yəni əndamı qalıb bayırda, yəni şişirdib Murad çox biədəb formada deyirlər. Yəni yaşa da hərdən belə şeylər görəndə demirsən mənə nə? Təbii ki, deyə bilmirsən, deyə bilmirsən. Yəni nədir sən mənalı? Sən niyə deyə bilmirəm? Çünki Murad övlad böyüdürük. Yəni bizim ailəmiz var, uşaqlar böyüyür. Yəni yaxşı şey deyil də bu. Bu təbliğatdır ümumiyyətlə. Kimsə rahat bir şəkildə özünü ifadə edirsə. Bu məsəl üçün insan səncə bir böyüməkdə olan nəsil Kançitanı görürsə, saqqallı qadın libasında bir növ cavan. Nəsil dəyişir özünü ona oxşatmaq istəyir. İnanırsan sən bu şeyə? Əlbəttə bu fərziyəyə inanırsan Orxan? Özünü ona oxşatmaq istəyir söhbəti deyil. Baxır ki uşaq ağ vərəqdir, yəni uşaqlar ağ vərəqdir. Ora nə yazsan, o onu gələcəkdə onu səsləndirəcək, onu oxuyacaq. Uşaqlar baxır ki, Eurovision səhnəsinə bir dənə Kançita çıxır. Aha. Milyonlarla insan bunu alqışlayır. O hətta qalib olur. Yəni bu qalib olur və milyonlarla insanın rəğbətini qazanır və oğlan uşağı o idola çevrilir. Yəni baxır ki, bu normaldır da, deməli belə eləmək olar. Amma bu normal deyil də. Yəni belə götürəndə deyirlər ki, bu xəstəlikdir. Mən bunu da qəbul eləmirəm. Deyirlər bu xəstəlikdir. Xəstəlikdirsə, belə sən bu xəstəliyi təbliğ eləməməlisən. Yəni gözə soxmamalısan. Qardaşım, yəni azad ifadə deyirsən, özünü azad ifadə eləyir. Onda mən durum bu dəqiqə soyunum, belə sən də mənə bağışla. Tumanla düşüm küçüyə ki, mən belə rahatam. Bəs vicdan, bəs əxlaq harda qaldı? Yəni mən təbii ki, mənə rahat olacam. Düzdür, mənim əzizim. Tumanla daha rahatdır. Yox, yox, mənim sualım o dedi. Mənim sualım o dedi ki, sən inanırsan ki, insanlar o ağ vərək dediyin uşaqlar ona görüb özünü ona oxşatmaq istəyir. Meyl eləyirlər, bəli. Yəni, bu təbliğatın formasıdır. 100%. Sənin əlində imkan olsaydı, sən yəni ki, sosial şəbəkələrdən bəzi personajları yığışdırardın, elə mi? Mütləq şəkildə. Güc tətbiq edərək. Mütləq. Yəni, mən müəyyən şeylər var ki, mən o şeylərdə tolerant deyiləm. Mən çox radikalam bəzi məsələ. Bilə üçün, Freddie Mercury'nin səhnə performansını gözümün qabağına gətirirəm. Kifayət qədər, onun hətta I want to break free qadın paltarında bığlı vəziyyətdə tostoranla evi təmizləyir. I want to break free. Səni qıcıqlandırır bu görüntü. Mən, misal üçün, uşaqlıqdan Freddie Mercury'ni izləyərək böyümüşəm. Amma mənə elə gəlir ki, məndə Freddie Mercury'lik yoxdur. Mən onu anlamaq istəyirəm. Yəni ki, sən niyə? Bizdə də bu misallar olur. Bizim nəslə də bu misal olur. Bizdə ata, baba biraz başqa cür olur baxım. Murad, indi məsəl üçün böyüyən uşaqların atası, məsəl baba böyüyən uşağın atası bizim yaşdadır. Başa düşürsən nə demək istəyirəm? Yəni bu artıq o etapı keçiblər. Bizim yaşdadır və hal-hazırda bizim yaşda olan insanların da böyük əksəriyyəti bu şeylərə normal baxırlar. Yəni geydi, yəni mənə nə deyib keçə bilirlər, başa düşsən və övlad da görür ki, ata bu şeyi qınamır. Biz bilirik ki, sənin dədən, babam, mənim dədən, babam, yəni yaxşı baxmayıb da bu şeyə. Biz istər-istəməz Fred Mercury-ə qulaq asmışıq, dinləmişik, musiqisi əla, sənətinə hörmət eləmişik, amma onun yaşadığı o həyat tərzini özənməmişik, özümüzünküləşdirməyə çalışmamışıq. Çünki bilmişik ki, bizdə bu olmaz. Kişi başına kasinka bağlaya bilməz mənim fikrimdə. Bağlaya bilər, yəni Orxan da mənə keçəndə bu sualı verdi ki, bağlaya bilməz. Təbii ki, bağlaya bilər. Ha, Orxan sənə sual. Orxan ata. Kırşan qonağı oldu mənə. Bağlaya bilər. Amma bağlamamalı. Kişinin deyil də, bu libas kişinin deyil. Gəlin paltarını kişi necə giyinə bilər də. Yəni bunu gəlin giyinə bilər. Kasinka da həmçinin indi mən bəziləri deyir ki, yəni məzə gərəyi ola bilər, misal üçün, məzə gərəyi, məzələnmək üçün, zarafat xatirinə. Okey, məzələnmək üçün elədi və ardınca getdi saçını qırmızı rəng elədi. Başa düşsən, yəni mən özü bilər, mən özüm özlüyümdə düşünürəm ki, yəni özü bilər, Şəhriyarın mən kişiliyinə də bələdəm ki, Şəhriyar necə oğlandır. Yəni mən demirəm qəti şəkildə ki, Şəhriyar incə məxluqdur, xeyr. Amma mənim düşüncəmdə, mənim
Kardeşim yani sen misal üçün geylərə normal baxırsan. Geylər özləri kimisinə normal baxırlar, ətrafındakilərə tayyib. Amma təbii ki onlara normal baxmaq lazımdır. Sən onlara anormal baxırsan. Geylərə? Hə. Belə nə deməkdir onlara normal baxmaq? Yəni insandır, yox, Allah yaradıb, bu belədir, adam belə yaşayır. O ifrata çevirənlər var, ortalığa bıraxanlar özlərini. Bu normal deyil də. Bu normal deyil. Nə bilim də, mən dünənki video bir dənə çəkmişəm, orada nə, bizim internet fenomenləri var da, giz-giz. TikTokerləri məşhur. TikTokerlər, nə bilim, biri var, eşqin dərya var, bir dənəsi. Murad, biabırçılıqdır da, yəni, geysən cəhənnəmə, ol da özün bilərsən, yəni, gey, bu elə deyim, yəni, o deyil, yəni, valla o deyil, yəni, gey, belə, mən onu... Bir sənə geylərdən də yaramadıq, ha? Hə də, yəni, geylərimiz də gey olmadı da, normal şəkildə, yəni. İlkinə bax, Nömrə 9. Ara gedirik biz bu gedişlə görəsən. Bu trek haqqında təsəvvürümü, trek haqqında təsəvvürüm belədir. Yəni eqomu mən tanıyıram, yaxşı tanıyıram, münasibətim də var. Mənim dinləyəcəyim musiqi deyil. Mən belə necə deyim, daha vzrost şeylər gözləyirəm rapperlərdən. Bu biraz uşaq mahnısı. Hə, biraz uşaq basit sözlərdir. Bu mən bir sənə anlamaq istəyirəm. Şəhriyarı sən tanıyırsan. Bəli. Sən onun yaradıcılığına hörmət edirsən. Və sən bir ictimai insan olaraq ki, artıq çevrilmişsən, sən bir bloggersən əzizim. Sənin öz bloqun var YouTube-da. Və sən bilirsən ki, sənin auditoriyan var, onun da auditoriyası var. Əgər desən ki, ürək yanğısından edirəm mən bunu, mən biraz sənin şəxsən, yaxşı tanımayan insan kimi şübhə ilə yanaşacağım. Eləcə də mənim tamaşaçılarım. Axı, sən bunu xayb xatirinə edirsən. Sən bilirsən ki, bu cəmiyyətdə əks-səda yaradacaq. Sən eksperti qınayaraq, o dönəmdə fame olacaqsan. Sən bunu deyirsən və sən bilirsən ki, bunun ardınca Kadero'nun YouTube kanalının popülərləşməsi, Kadero'nun personaj olaraq fame-inin daha da çoxalması baş verəcək də. Yox. Fame ola bilər, yəni mən qəbul edirəm. Məqsəd bu deyildimi? Məqsəd o deyil. Axı, sən telefonu götürüb deyə bilərsən ki, qaqaş, mən sənə yaylığı yaraşdırmadım. Sən bunu etmirsən, axı, sən bunu YouTube-a edirsən. Okey, mən sosial insanam, mən fikrimi sosial olaraq bildim. Vay, də nə olsun sosial, biz hamı sosial. Bax, bizim şov biznesin adı çıxıb. Allah and olsun, mənim Zamiqə, Elnurə, Röyə, Nataya və onların da mənə dəfələrlə iradları olur və biz bunu şəxsidə həll edirik, biz bunu ictimailəşdirmirik. Və bunu ictimailəşdirməsi biraz şey alınır, nə bilim, hansı dillə desəm, Nipabratski alınır, elə bil. Yox, Nipabratski zaten alınmır, mənim qardaşım. Yəni, mən, bir sənə deyəcəm, mən izləyən, belə deyim də, 10 min adam var. Aha. Mən öz izləyicimə deyirəm ki, qardaş, bu pisdir. Yəni, kişi belə hərəkət eləməz. Mənim beynimdə, mənim təxəyyülümdə, yəni, kişinin bir ağırlığı, bir çəkisi olmalıdır, kişinin bir xarakteri olmalıdır. Başa düşürsən, yəni, mən dünya görüşümdə, mənim həyata baxışımda kişi başını rəngləməz. Artistin kişisi qadına olurmu yəni? Yox, xeyr, olmur. Olmur? Xeyr. Sənət, kinoda elə gidən onu. Kinoda, hansısa bir kinoda. Bu da kinonun bir formasıdır. Yox, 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 sən bunu yaşamda eləyirsən, Murad. Yəni, klipdə olunan şeylərə mən qəti şəkildə heç vaxt fikir bildirməmişəm. Mən pastor başını şey eləyib, nə bilim, rəngləyib, mənə yaxud da sırqa taxıb kimsə. Bir az əvvələ qaydaq da, olmasın bu olsun da Sərvərin don geyinməyi, misal üçün. Sonra oradan-buradan tamaşasında Rafael Dadaşovla Yaşar Nurinin qadın paltı. Həmi deyəcəyik, yadıva gəlir də. Amma onu da deyim ki, sən gözəl bir madmuazel olmuşsan. Sənətə toxunmuram mən. Bunu... İnstagram fotosuydu bu. İnstagram fotosuydu. Bir neçə vaxt o saçla gəzirsənsə, sən o küçəyə çıxırsan, evə, ailə və uşağın zadın yanına gelib gəlirsənsə, yəni bu artıq sən normal sıradan bir həyat və günübə çevrilir. Yadıva gəlirsə, mən misal üçün öz uşaqlığımdan xatırlıram, mən Sumqayıtda böyümüşəm, doğulmuşam, orada böyümüşəm. Və bizim məhləmizdə hansısa bir oğlan son zəngdə saçına jeli vururdusa, mənim yaşadığım reallıqdan danışır, amma il 96-97, son zəngdə hansısa sinif yoldaşımız başına jeli vururdusa, nə başına jeli vurmaq, adi varyonka şalvar nədir ki?
Varyonka şalvar geyinirdinsə, sən artıq belə baxırdılar, sənə şampun çək deyirdilər. Və biz bu olmazları xırda-xırda qırırıq ki, bugün həmin o məktəbdə, bugün həmin o məhəllədə uşaqların hamısı rahat bir şəkildə cins geyinir və heç kim də cins geyindiyi üçün o adama şampun çək demirlər. Eləcə də hip-hop camiyəsinə gələk də, zamanla sep taxana, qalın sep, 3 dənə sep taxana belə baxırdılar. Sonra 10 dənə sep taxana belə baxırdılar. Sonra yavaş-yavaş bir dənə piercingə ilişirlər, qulağında bir dənə sırğa. Sonra 2 dənə qulağında sırğa görəndə olur. Sonra yanında qaşını rəngləsən ona. Ya biz bu xırda-xırda olmazları qıra-qıra gəlirik. Onun insan şəxsiyyətinə hara gedəcək bu? Bir bax, bir sən Murad. Sonu Kançitadı deyirsən? 100% da. Yəni bax qıra-qıra gedirsən də hara qədər qıracaqsan? Bir yerdə dayanmalısan, heysən. O olmazı ki deyirsən, amma beynivə yazmısan, insanlara təlqin edirsən bloqlarında. Sənin istinad etdiyin mənbə nədir? Atamdan gördüyüm tərbiyədirmi? Məhəllə uşaqlarımın mövqeyidirmi? Nədir istinadın? Yox, mənim ümumiyyətlə məhəllə uşaqları zad bu şeyə heç vaxt maraqlı olmayıb. Mən ən birinci növbədə indi söhbət açılırsa deyirəm, mən müsəlmanam. Aha. Və mən öz dinində, İslam dinində qaydaların özünə gəl müsəlman deyən bir insan, yəni konkret olaraq müsəlmanı Quran, Allah necə vəsf eləyirsə, o cür nə olmalıdır. Yəni qəti şeylər var da, yəni istəsən belə ol deyə bir şey yoxdur. Ya budur, ya da pisdir. Ya sən busan, ya sən busan. Yəni bu İslamda belədir. Yəni təbii ki, sənin də kriteriyalar İslam kimi. Mənim inancım əqidəm bu olduğuna görə mən bunu savunmalıyam. Döymə icazəlidir İslamda. Deyil, yox. Yəni mən bunu eləmişəm, səhv eləmişəm, yanlış eləmişəm. Cahil vaxtlarını deyək də. Yəni yeni yetməliyim deyək də, Murad. Formalaşmadığın vaxtlarından qalıb deyək. Yox, formalaşmışdım. Mənim həyatımda bir dənə etap oldu, hansı ki bir 3 ay mən çox pis düşdüm, depressiyaya düşdüm. Və mən dindən çıxdım həmin vaxtı. Mən artıq 10 ilə yaxındır, yəni konkret olaraq dinin içindəyəm. Və bu son 3 ildə bir dənə moment oldu ki, mən dindən aralaşdım. Gəldim ateist oldum bir dönəm, sonra deizmə çevrildi bu. Sonra yenidən qayıtdım İslam'a. Yəni araşdırmalar falan. Bu axtarış dönəmi. Bu həmin o boşluq dönəmdə oldu. Nömrə 8. Say bu swag ümumiyyətlə belə deyim də, mən bir rap dinləyicisi olaraq, yəni birinci növbədə mən sevinirəm ki, az rapin Saybusu var. Yəni Saybu doğrudan da yəni əvəz olunmaz MC-lərdəndir Azərbaycan rapində. Amma bu treki uzun müddət sakitçilikdən sonra çıxardılacaq trek deyildi, mən düşünürəm. Hamı partlayış gözləyirdi. Hə, yəni çox başqa bir şey eləməli idi. Amma ümumilikdə belə proyekt olaraq yaxşıdır, amma comeback olaraq yaxşı deyildi. Amma Seybu'ya dediyim kimi respekt, Seybu. Mən sevinirəm ki, Azərəpin Seybusu var. Hansı zastuqalarına görə sən onları respekt edirsən? Mən misal üçün 2-3 trekini dinlədim, çox bəyəndim, çox sevdim. Bəlkə mənim bilmədiyim hansısa bir böyük işləri də var onları sadala. Adamın böyük işləri deyəndə biz necədir? Yəni Seybunun Azərəpdə misal üçün özünü ekspertə bənzədənlər var. Aha. Özünü pastora bənzədənlər var. Bunlar görürsünüz, hamısından bir dənədir. Ekspertdən də bir dənədir, pastordan da bir dənədir. Bunların əvəzi yoxdur. Bu da həmin MC-lərdəndir ki, yəni buna alternativ yoxdur. Və özü də heç kimi təkrarlanmır. Özü də heç kəsə təkrarlanmır. Həm səsində olsun bu adam, belə deyək də, unikaldır. Aha. Həm qələmi çox güclüdür. Hə, razıyam. Yəni bu adama respekt deməmək üçün bir səbəb görmürəm rap. İkinci olasan gələk. Hə, yəni bu adama ancaq, nə bilim, kim respekt deyə bilməz. Anlamayan. Hə, anlamayan yəni. Çox sözlü adamsan və bloq açıb bir çox mövzularda fikir bildirirsən. Sənin hər bloqunda şaxələnir də, 5-6-7 mövzuya toxunursan. Orxan, haqqın çatır ümumiyyətlə bu danışdığın mövzularda fikir bildirməyə? Yəni, mənə bu sualı veriblər. Aha. Mən də demişəm ki, mənim, nə bilim, rapperləri tənqid eləməyə və yaxud cəmiyyətdə filan-filan şeyləri tənqid eləməyə mənim haqqım çatır. Rapper, mənə deyirlər, sən kimsən də, misal üçün, hansısa rapperi tənqid eləyirsən. Deyirəm, ha kişi, mən o adamam ki, mən Mir Yusifin zapisini götürəndə, Xosayın zapisini götürəndə saxlayıb deyirəm ki, orada elə yox belə və o adam onu qəbul eləyir. Başa düşürsən, bunlar bizim... Musiqi prodüserisən. Bunlar bizim
Böyük Pakalenyalarımızdır. Bunlar bizim böyük, bizden kaba olan emsilerdir. Hansı ki biz onlara hürmet edirik. Onlara eğer benim sözüme okey değillerse, demeli ben öz Pakalenyamında da olana, öz Pakalenyamdan sonra gelen istenilen emsiye de hakkım çatır. Tənqid, nə bilim, tərif, təklif, bunu bildirməyə. Siyasətə niyə çatmır haqqın fikir bildirməyə? Anladığın sfera deyil yoxsa? Yox, anladığım sferadır. Sadəcə olaraq çox radikal olacağım və bunun fəsadlarını görəcək, mənim ailəm görəcək, mənim yaxınlarım görəcək və mənim onları üzməyə haqqım çatmır. Ehtiyat hissindən. Təbii ki. Rapperlərə çox böyük bir respektlə yanaşırsan və düşünürsən ki, həmin o insanlar Azərbaycan cəmiyyəti üçün vacibdirlər. Mütləq. Nədir rapperləri sənin gözündə əhəmiyyətli edən və onların ümumiyyətlə etdiklərinə nəzər salsaq, onları əhəmiyyətli edən nədir? Rapper, belə deyim də, rap etiraz musiqisidir, azad musiqidir də. Rapdə heç vaxt bariyer qoya bilməzsən. Rap azad musiqidir və mən bunu sevirəm. İnsanlar çatdırmaq istədiyi şeyi rahat şəkildə rəplə çatdıra bilirlər. Hər hansısa bir mahnıda bunu eləyə bilmirsən. Amma bunu rapper eləyə bilir. Hər hansısa, nə bilim, başqa bir sahədə olsun, bunu eləyə bilmirsən rahat. Amma rapper bunu eləyə bilir. Gözünün qabağına həbsi də alır. Aha. Yəni, görmüşük də həbs olunan rapperlər. Daha cəsarətli sənətdir. Bəli, əlbəttə. Yəni, rap musiqisi və düzgün rapperlər respektə layiqdirlər, yəni onlara o düşür. İdeoloji baxımından rap budur və ona görə də rapçilərə respektin var. Bəli, tamam, görə bilirsən onu, ala bilirsən o cəsarət Azərbaycan rapindən. Hal-hazırda belə deyim də, rap musiqi olaraq çox pik yerdədir Azərbaycanda. Soundunda. Hə, sound, səslənmə, nə bilim, kantalar falan. Aha. Çox möhtəşəmdir. Amma etirazı mən görmürəm. Yəni, rapin o... O zaman nəyi dəstəkləyirsən? O zaman nəyi biz böyüdürük? Mən görürsən, mən hamısını dəstəkləmirəm. Hansı ki, etiraz eləyənlər var da, onları, yəni, hal-hazırda var, qalır da, OKBL kimilər var, nə bilim, Tibu var, misal üçün. Sən niyəsə heç vaxt Tibudan danışmırsan, yəni, bilmirəm niyə. Tibu bizim verişimizdə, bugünkü buraxımızda xüsusi paraqrafdır. Tibudan danışacağım mən. Yəni, etiraz edənlərə xatir, bütün Azərəpə respekt verirsən, hə? Yəni, sən bu ekspert, misal üçün, bugün etiraz etmirsə belə, pastor etmirsə belə, bu insanlar eləyiblər, özdə pik eləyiblər vaxtıykən, başa düşürsən, yəni, heç kəsin cəsarət eləyə bilməyəcəyi sözləri deyiblər. İndi də bu musiqinin indiki elədiklərini eləməyə də haqqları çatır. Mən onlara bu dəqiqə dirəşmirəm ki, eləyin də etiraz eləyin. Onlar eləyiblər, necə lazımdır eləyiblər. Sadəcə olaraq, mən indi onlarda tənqid elədiyim şey, nə bilim, dediyim kimi, tekstlərdə, falan kliplərdə, görüntülərdə müəyyən şeylərdir. Yəni, adamlar musiqiçi olaraq, MC olaraq, rapper olaraq, yəni, bir nömrədirlər. Nömrə 7. Mir Yusif'in track serialının, nə bilim, 4961-ci seriyasıdır da, yəni, mənə görə. Başa düşürsən, nə demək istəyirəm? Yəni, eyni şeydir də, yəni. Niyə belə edir səncə? O, bir zamanlar çox fərqli, bir zamanlar olduqca qeyri-adi kontent təqdim edən insan. Niyə? Baxın, gəlin, bir zamanlar o hit buraxdığı şeylərin, %90-ını, %95-ini MC Murad yazıb. Onlar razılaşmayım. Səndən bir dənədir, yazıb başqa bir adam. Ağ təyərə yazıb başqa bir adam. Mir Yusifi mənim üçün ümumiyyətlə sevdirən trek, məktub sözümə, inan bala sözü, yazıb başqa adam. Mir Yusifin ən hit mahnılarından biri Ad Günü, yazıb başqa adam. Mənə görə Mir Yusifin əsas hitlərini MC Murad yazmıyor. Ad Günü falan, yəni rapperlərinin işlədiyi musiqiləri Mir Yusifin həmişə partladı. Yəni, istər Orxan Qarabasma olsun, istər MC Murad olsun, istər başqa kimsə. Ercə də yazıb. Yəni, bu insanların Mir Yusifə verdiyi mahnılar həmişə partladıb, hit olub. Amma bu tip mahnılar indi biz bu sferanın içindəyik də, Murad ən azından bilirik nə var, nə yox. Niyə bilmirlər indi onu? Belə mahnılar məncə bilirsiniz, necə hansı kateqoriya mahnılardır. Hansısa bir imkanlı şəxsin yazdığı sözlərdir.
Bey, 500 manat belediyimdə 5000, 10000 pul verilir ki, gəl mənim mahnımın sözlərini oxu. Yuxarı səviyyədə olan müğənnilərdə, yəni elə Mir Yusif, yəni celebrity-də də belə desək. Bunların içində pul verib mahnı almaq biraz belə şeydir də. Mən misal üçün Mir Yusifəm. Mahnı mənə kimsə yazır, verir, onun üçün fəxirdir ki, mən onun mahnısını oxuyuram və yaxud mən röyayam. Mənə mahnılar yazılır. Bilirik də, yəni tonla mahnılar göndərilir bu insanlara. Adam elə deyil axı, röyə hələ də pul verir mahnı. Yo, yo, bildim. Yəni əksəriyyəti pul vermirlər yəni mahnılara. Mən düşünürəm ki, yəni ya bu belə pulsuz olan mahnılardandır, ya da dediyim kimi pul verirlər bunlara ki, gələ bu 10 min, bunu mənim atam yazıb bu sözləri, misal üçün, və yaxud mən yazmışam, oxu bunu. Mən şəxsən ad çəkmək istəmirəm. Yəni sənə o, belə təsəvvür yaradır səndə. Gördüyüm şeylər var, yəni Murad, yəni hansısa bir şairə 5000 pul verilib, hansısa bir imkanlı nazir balasının oğlu verib bu pulu. 5000 pul verib atıya aid şeir yazdırıb. Və mahnını oxuyub səhv eləmirəmsə adını çəkməyim də. Yəni Azər Şirin yoxdur. Mən Azər Şirindən yəni çox möhkəm dostluğumuz olub. Yəni bir yerdə demək olar böyümüş. Azər bilirsən ki, yaxşı yazardı. Ha, Elçin Cəfərova yazıb. Elçindən də bir yerdə işləmiş iyi vaxtı ikən. Azər götürürdü bir dənə generalın oğlu var, ona mahnı sözlər yazırdı. Verirdi ona. Aha. O da öz adından verirdi müğənnilərə, nə bilim Günayına, filan kəsinə. Bunlar da oxuyurdu. Yəni bu mahnı güya bunu mahnı. Yəni bunu görmüş idi. Sənə tərəfsiz yazdım, məni qınadılar buna görə. Niyə qınadılar? Sən harda tərəf tutmuşsan? Battle söhbətidir böyük ehtimal. Tibu Pastor battle ki, mən çıxıb demədim ki, əslində Pastor qalib idi və yaxud Tibu qalib deyildi. Mən ümumiyyətlə heç o battle barəsində fikir bildirmədim ki, kim qalib idi, kim qalib deyildi. Bildirməli idin amma elə bil ki. Ola bilər, amma bildirməməyə, bildirməməyi üstün tutdum. Desəm ki, mən zaldayam, həmin battle-a zaldan baxıram, yəni heç kimin prodüseri deyiləm. Stil olaraq, rap stili, battle olaraq, yəni Pastorun elədiyi stil mənim çox xoşuma gəldi. Daha yaxşı idi. Pastor deyərdin? Pastor deyərdim. Mən Tibu qalib oldu. Niyə? Mən onu orada öz yəni düşüncəmə görə, öz fikrimə görə analiz elədim, açıqladım ki, belə deyək də, biraz qurşaqdan aşağı punchlardan istifadə eləmədi, nə bilim, bu müsiflər biraz old school olduğuna görə bəlkə də müsiflər o ləzzət elədi. Orada nə bilim, İdris var idi, o köhnələrdəndi, nə bilim, Fərid Dadaşov, o köhnələrdəndi. Mən düşünürəm, onlar... Onlar yaxın gəldi onlara. Yəni, onlara daha yaxın gəldi deyə o qərarı verdilər. Nömrə 6. Üçün anama Cadillac hədiyə eləmək istəyirəm sonda mən Elvis kimi olmağım. Boz binada da bu yoluma davam. Pastorun bina albumunu yəni çox bəyəndim. Yəni Azrepsu böyük töhfədir. Yəni Pastorun bina albumu. Pastor ümumiyyətlə özü çox güclü MC-dir. Yəni aramızda bizim baxmayaraq ki, belə deyək də, Tibu var. Bif var, Tibu var, hə. Amma yəni, bomba işdir. Yəni, Pastorun mən işlərini bəyənirəm. Yenidən treki mənim çox xoşuma gəlir. Çox motivasiya verən trekdir. Yəni, mənə ləzzət eləyir. Ümumiyyətlə, bina albumuna özü də demişdi ki, yəni, orada bir etap var da, mərtəbə-mərtəbə gedir söhbət orada. Nə bilim, mən... Zövq alıram da Pastor'ı dinləyəndə ümumiyyətlə. Pastor sadəcə olaraq mən bu uşaqlarda, tək bunlarda yox, ümumiyyətlə bütün Azrepdə irad bildirdiyim əksər şeylər mətində olur. Aha. Bir də kliplərdə olur. Yəni müəyyən şeylər var ki, mən mətnlərdə o şeylərin istifadə olunmağının tərəfdarı deyiləm. Yəni misal üçün qancıqları gətiririk, pulları nə bilim. Mənə lazımdır pussy, mussy. Yəni, mən bu şeylərin tərəfdarı deyiləm. Abırlı olmağa çağırırsan Azrepi, abırlı danışmağa. Abır, yəni o cürlə, yəni belə mental yanaşmayaq da abırlı olmağa. Yəni, nədir, nədir? Yəni, nədir o düşüncə? Azrep olsun da, yəni mən Azrep olmağını istəyirəm. Yəni, amma Azrep istəsə qancıqlar haqqında danışacaq, istəsə gözəl bir, əxlaqlı bir qadını vəsf edəcək. Niyə protivsən? Sən axı öz blogun 2 dəqiqədən bir söhüşdü. Başa düşdüm, yəni mən nəyisə tənqid eləyirəm. Hə.
Ama bu insanlar təbliğ eləyirlər. Onda təbliğdir, səndə təbliğ deyil. Onu o parametrlə izah edə bilərsən. Amma bu adam deyir ki, mənə lazımdır qancıqlar, misal üçün da, mənə lazımdır yüzlü çiçək, nə bilim, uçum, qayf tutum. Konservativ düşüncəmə görə mənə qaqa gözü ilə baxa bilərsiniz. Müəllif Kaderov. Əlixanla belə bir müsahibəm olmuşdu və eyni məsələni mən səndən özrə soruşmaq istəyirəm ki, niyə qaqa kəlməsi sizin dilinizdə regressiv bir insanın təsviridir? Mənim tanıdığım qaqalar var ki, elmlər namizədidir. Yəni, bilsin nə demək istəyirəm də? Yəni, bu, bölgələrimizin bir çoxunda olan xitab formasıdır. Amma niyə bu şəhərdə bəzi insanlar, bəzi mediatik insanlar bu kəlməni regressiv insanı təsvir etmək edirmiş kimi istifadə edir? Niyə belə edirsiniz? Bunun bilirsiniz necə edin? Məni ümumdünya qaqaların müdafiəsi cəmiyyətini sədir qoyacaqlar. Yəni, mən də qaqalara yəni, normal baxıram. Mənim də qaqalarım var. Yəni, mən də kiməsə görə qaqayam. Yəni, bu normaldır. Bu bizə necə oldu? Bu battle-dan sonra oldu. Yəni, hansı ki, paslar orada bir punch işlətdi Tibuya qarşı ki, biri qaqadır, o birisi uyubaladır. Yəni, biri Tibuya deyir, birini Tefoya deyirdi o sözün. Yəni, və Pastor'ın kütləsi daha çoxdur, bunu hamımız bilirik. Pastor'ın kütləsi qaqanı oradan tutdu ki, yəni qıcı. Belə də başa düşdün. Və təəssüflər olsun ki, Pastor sonradan yəni, çıxıb demədi ki, yəni qaqa əslində pis bir şey deyil. Də, yəni, qətiyyən pis bir şey deyil. Bu fikri yəni, nə qədər də xoşa gəlməz olsa, bu fikir Pastor'dan çıxıb. Yəni, bunun səbəbkarı, günahkarı Pastor'dır. Yox, amma sən demirsən ki, mənə qaqa deyə bilərsiniz konservativ. Onlar mənə qaqa deyirlər, yəni o dinləyicilər ki, sən qaqa düşüncəsindəsən falan, nəyisə də tənqid edilir. Mən də orada demişəm ki, o yəni o sözün ümumi verilişdədir, işlətmişəm onu. Orada demişəm ki, əgər mənə bu şeylərə görə qaqa deyirsinizsə, mən qaqayam. Dedim, özü də daha sonra deyim ki, qaqa olmaq yəni belə baxanda ayıb bir şey deyil, patlı bir şey deyil. Yəni, qətiyyən. Bizdə Bakıda qaqaş deyirlər, qədəş deyirlər, qardaş deyirlər. Harisa qaqa deyirlər. Rayonda qaqa deyirlər. Mənim normaldır da. Yəni, mənim dostlarım var, mənim misal üçün qaqa deyə müraciət eləyir. Yəni, mən qaqaya... Niyə də bu xalqın insanları niyə bölgəyə bölüb sinifləndirirlər? Bilmirəm. Bu qədər dəyərlərə tutunan, bu qədər dəyərləri üstün bilən insan olaraq sənə də gəlmirmi ki, sən öz bloqlarında söhüşün dozasını aşmısan. Və bu hərdən reyting verir. Maraq yaradır. Bu oğlanı qoşayan mama gil çıxsın da otaqdan sonra qardaşımdan qulaq atarım. Mən özüm də bəzən olur. Yəni reyting xətrinə olur bu, yoxsa? Yox, inan, valla Murad, yəni, mən reyting xətrinə söhüşsən, söhmürəm də. Yəni, amma təzad var burada, yəni. Sənin beynindəki Orxanla, bloqundakı Orxanın fəaliyyəti, yaratdığı obrazlar istəmərəm, yəni söyüş söyüm. Sadəcə olaraq biraz bəlkə də aqresiv olduğuma görə, yəni o söyüş artıq gəlir bir dənə yerdə dirənir, çıxır mənlə. Amma istəmərəm, həqiqətən, söyüş söymək yaxşı bir şey deyil, istəmərəm söyüş söyüm. Və mənə yazırlar da, bir də görürsünüz, yazırlar ki, bax, qardaşım, mən səni izləyirəm, əladır hər şey, bombadır. Amma mən deyir, səni ailəmlə izləmək istəyirəm, sən deyir, söyüş söyürsən. Mən ona deyirəm ki, düz deyirsən, qardaşım. Və mən son zamanlar söyüşü yığışdırmağa başlamışam. Aha, dəyişirsən. Hə, yəni, yaxşı örnək deyil. Dəyişərək nəsə itirəcəyimi düşünürsən mi, səncə? Ola bilər, yəni, ola bilər, hə, itirərəm. Amma inanıram ki, mən söyüşə görə itirəcəyim kütlə etməyə lazım deyil. Nömrə 5 Deyin ki, vecimə deyil, deyin ki, vecimə deyil, feyn. Deyin ki, vecimə deyil, deyin. Bu track, belə deyim də, çox bomba track deyil, yəni yaxşı trackdir, yaxşı trackdir. Ümumiyyətlə, 4-2-0-ı uşaqlarını bəyənirəm, ayrı-ayrılıq damısı, yəni çox zordur. Bu trackdə amma birlikdə elədikləri ortaq iş, yəni məncə o qədər bomba deyil. Bomba deyil. Epinin ümumiyyətlə, sonuncu albomda bomba deyə biləcəyin track hansı oldu? Epinin bomba deyə biləcəyim track... Epidemiyada, epidemiya albomunda. Var, track. Bomba deyə biləcəyin, nəsə? Mənə görə bomba deyil, amma kütləyə görə bomba track var. Sənə orada. Görə? Mənə görə yoxdur. Yəni, o bu arada albom çıxarıb, dənə bomba track-i yoxdur. Bəs yaxşı. O bomba deyil. Yox, mənə görə yox. Epi çox bombaymışdı.
EP'yi MC olarak bu. EP o albumu başka kan, böyle diyeyim de başka kütle için eleyip ben bilirim. Biz danışmışız bu hakta. Hangi kütle için? Trend kütlesi var abi bizde ya. Aha. Yani EP o albumu olar için eleyip. Başa düşsen yani bu ele de oldu yani. EP'nin o albumundan demek olar 4-5 tane track trendde oldu yani. Haftayla. Məişət zorakılığı haradasa mentalitetin fəsadı deyil mi? Müəyyən hallarda hə, fəsadıdır. Nə bilim, o filan kəsə ərə gedəcəksən, filan kəsinə evlənəcəksən. Yəni bu şeylər yəni lazımsız, çox lazımsız şeylərdir. Yəni bizim cəmiyyətdə var təəssüf ki, və yaxud dediyin kimi atam gələndə ayağa durduğun söhbəti. Yaxşı olar ki dursun, amma yəni onu problem eləyib şey demək, ailədə problem yaratmaq mən düşünürəm ki lazımsız bir şeydir. Amma yəni bir böyüyün qaynatan gəlirsə, məsələn, gəlin dursun. Yəni bu bizdə fitridir də, bu bizdə daxilən var. Yəni də böyük kiçik söhbəti. Amma yəni buna görə qadını istismar eləmək, yəni yoxda yəni şiddət göstərmək elə şey olmaz eləmək. Və yaxud xəyanətə görə qadını öldürmək bilmirəm, yəni Allah heç kəsin başına gətirməsin də elə. Düz o situasiyanı tam anlamaq çətindir. Həmin anda o refleks nə ola bilər, onu bilmirəm, amma ağıl deyir ki, boşan getsin də, yəni. Başqa heç bir şey, yəni qəti şəkildə kiminsə ölümünə yol verəcək bir şey tərəfdarı deyiləm. Yəni olmamalıdır. Bizim cəmiyyətdə də var. Təəssüf ki, bu videolarda görürük ki, nə bilim, arvadı xəyanət edən kişi götürür, videonu çəkir. Saçını qırxır, alçaldır və s. paylaşır. Yəni bu birinci növbədə həmin kişinin bir qeyrətliyidir. Yəni mən elə baxıram, həmin kişi artıq oğraşdığı boynuna alıb deməli. Yəni bu sənin arvadındır, bu sənin uşaqlarının anasıdır. Yəni sən bunu səssiz, belə şey naburud üstünü örtbastır eləməlisən ki, yəni sən xar olmayasan, biabır olmayasan. Sən götürürsən bunu telefonla çəkirsən, paylaşırsan. Kimə nə edirsən, sən özü verirsən. Nömrə 4. Düşünürəm ki, hit ola biləcək bir şeydir. Çünki nəqarət elə bir şey olmalıdır ki, orada bir fişka olmalıdır da. Yəni, üzüm yıqı olmalıdır, hansı ki, sənin o dilivə düşməlidir. Yəni, burada o ortada qızın bakalı bitdiyidən sonra o bir dənə şey bakal gedirə orada. Yəni, onunla mən düşünürəm ki, musiqini zənginləşdiriblər. O da maraqlı fişka. Hə, o da maraqlı fişka, amma mən istəyərdim ki, fişka nəqarətdə olsun və yaxud hansısa bir keçiddə olsun fişka. Yəni, qızın öz partiyalarında olmalıydı. Belə ifaçı, belə janr ifaçısı Azərbaycan cəmiyyətində hit oxuyan müğənni ola bilər? Məncə, ola bilər. Bir sən niyə deyirəm, ola bilər? Çünki vaxtıykən Natəvan Həbibi də gələndə biraz başqa yeni gəlmişdi. R&B və hit eləyirdi də bu adam. Natan Əbiyyə hitmakerlər yazırdılar da. Yəni də bax, mən sözümün əvvəlində də onu dedim, axı musiqi prodüsorundan çox şey asılıb. Kadero'dan 5 kitab, 5 kino və hip-hop aləminə aid olduğun üçün 5 əfsanə track sənə görə. Mən başqalarının fəlsəfəsini götürməməyə çalışmışam həmişə. Ki, yəni öz fəlsəfəvi yaradacaq təlimlər oxumağa üstünlük vermişsən, belə deyək. Mən öz kitabımı yazıram. Özün kitab yazırsan? Hə, hal-hazırda kitab yazıram və ölməsəm, sağ qalsam, onu haradasa 36 yaşında, 37 yaşında dərc elətdirəm. İndi neçə yaşın var? 33. Az qalıb. Kino, mən sevdiyim kinolardan biri Inception-dır. Beynin nəyə qadir olduğunu göstərən filmlər ümumiyyətlə mənə çox dəliyir. Sən mütləq Dovud'a da bax. Dovud? Eyni rejissorun yeni filmini. Bax, elə oxşar da olmasa, eyni olmasa da oxşar bir ekstaz yaşayacaq sənin ruhun, əminəm. Buyurun ona mütləq, Dovud'a baxaram. Signal var, Signal filmi. Kimin çəkdiyi yadımda deyil. O da bu, belə deyim də, mən daha çox bir sənin nəyin şeyindəyəm, balmasındayəm. Bu, bütün dünyanın bir karantin olduğu falan, yəni biz
hansı bir kupulun altında olduğumuz. Yani aha, bu ideolojiye daha çok yakın düşüncelerim var da mənim. Mən biraz kosmos falan oraya gelip çıkmamışam. Yani mənim inandırıcı gelmirdi o şeyler. Serial misal üçün Westworld var, serial deyə bilərəm. Hə. Westworld çox yani möhtəşəm serialdır. Yani baxmamısansa baxma. Baxmamışam. Yox, ona çox tövsiyə ediblər mənə, baxmamışam. Dəlicəsinə bir şeydir də yani. Azərbaycan 5 əfsanə treki. Nağılbaz, Xose, Dəyirman, Göbələy treki. Göbələy, aha. Göbələydi. Köbelekler, onda sohbeti böyle de devam edecek. Daha sonra efsaneler içinde katsa, yani Hüseyin Derya'nın keyif ele trekin katarım oraya. Böyle başlayacağım ki daha çok feedback'i nəzərə tutursan da reaksiya kütləvi olmağını nəzərə tutursan. Efsane neden gelir söhbət? Yani adam var ki mətnlərin dərinliyinə əsasən fikirləşir, efsane dedik. Xosenin müxbirlər çaşıb treki misal üçün mənə görə əvəz olunmaz bir trek deyil. Expert Gilin, Buster Expert, TTM trekidir. Ağır metal trekidir. Çox xoşuma gəlir. 45 dəqiqə, 2 gol sonra da fasilə. Rüzgardan nə deyərdin? Rüzgardan, rüzgarın səhv eləmirəmsə o trekin, trekin adı yadımda deyil. O başlayır, əgər mən Amerikada olsaydım. Nəsə belə bir trek. Kapı burada da yerləşdiririk. Havalimanı. Əgər mən Amerikada olsaydım. Havalimanı. Yəni, havalimanı trekidir. Okaberdən. Çox xoşuma gəlir. Okaberdən, köhnələ, Okaberi mən tanımışam, şokolad paylayan qız trekiyini. Eşitmişsən? Yox. Qaytar payısa gördüyüm yazı, aparma, şokolad paylayan o qızı. Qulaq asarsan, Repoat Klan vaxtında, o vaxtı, şokolad paylayan qız. O kabirdən onu deyirsən, onu deyəcəksən. Yo, yo, o da mənim xoşuma gələn treklərdəndir və ən belə günümüzdə Qara Mamba trekini çox bəyənirəm. Hər əvzə bir iki satır yazıb xırda-xırda böldüm. Tibonun ən çox lirikasını bəyənirəm. Yaz danışaq treki var Tibonun. Qulaq asmamışsansa qulaq as. Səni yerdə salıram mən süzə-süzə. Tibonun ümumiyyətlə lirik trekləri çox qəşəngdir. Nömrə 3. Geniş tab işte, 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 geniş tab işte. Murad, bu mən düşünürəm ki bu sezon mahnısıdır. Yani sezon, yani buna hər fəsildə qulaq asmaq yani adama zövq verməyəcək. Yani mən düşünürəm. Sezonu tuz tapmışıq səncə? Bəli, amma biraz məncə gecikmişsiniz daha. Yay bitir. Yay gördük biz bu, Allah köməkdə olsun. Yani, amma musiqi olaraq yaxşıdır. Bit Emiliyəsən yığımə, Clavis. Hə. Hə, maraqlıdır. Mən amma misal üçün daha maraqlı gözləyərdim Emindən. Çünki Emin... Yola veriblər məni. Yola veriblər deyə bilmərəm. Amma Emin daha yani abiyomlu bir bit eləyə bilərdi mən düşünürəm. Amma ümumiyyədə sənin partiyaların o biraz yeniliyi var orada, yani maraqlı oldu mənə. Çünki eşitdiyimiz Murad Arif deyildi, orada başqa Murad yenidir, hə. Yəni o maraqlı oldu. Və Xosayın partiyasını misal üçün bəyənmədim. Mən Xosayınlə çox bomba münasibətim var, yəni illər işləmişik də. Xosayın partiyasını səhv eləmirəmsə Muradın qələmidir. Və ona görə yəni bəyənmədim. Çünki bilinir bu Xosayın qələmi. Həm də Murad bir yerdə, hə. Xosayın qələmi deyil, yəni o çox açıq şəkildə bilinir. Təyiz ətdirmək olar. Olar, gəlin. Belə tutun kimi bir şeydə olar. Fanboylar kimlərdir? Və sən ümumiyyətlə bunlar haqqında nə deyə bilərsən? Fanboylar rapi kəllə kəlləyə ilə tanıyanlardır. Yəni misal üçün deyirəm də. Fanboylar Pasteri battle-da tanıyanlardır. Yəni orada obyektiv yanaşmayan dinləyicilərdir fanboylar. Əslixanın misal üçün biz trekdə Əslixanın şəkilini cırıb misal üçün Tibu. Hə? Heç nə deyil, adam Əslixanı qulaq asmır. Hə? Prosta yəni Tibunun klipidir deyə başa düşdün. Əslixan Tibunu parçalayacaq yazan adamlar. Bu fanboylar bunlardır. Yəni
Rapi battle'dan tanıyanlardı falan bu aralar. Yani belə ümumiliyi de götürsək. Klipdə yani, Əslixanın şəkli niyə cırmışdınız ki? Çünki aramızda beef var idi. Eşitdin ətrəkində Tibu Əslixana heç bir diss atmamışdı. Abrahtlı diss, redis oldu. Əslixan götürdü redisdə Tibu'ya diss atdı. Dəxlisiz bir yerə Əslixan götürdü, Tibu'ya diss atdı. Özünü o temaya soxdu. Soxdu özünü temanın içinə. Ben indi yeri gəlmişkən buradan deyəcəm, yəni battle olacaq, yəni çox babat battle olacaq. Yəni mən əminəm ki, Tibu Əslixanı parça-parça eləyəcək. Tibu Əslixan battle gözlənilir. Əlbəttə, mütləq şəkildə. Təklif gəlib artıq. Bəli, Mazində yəni kurslu söhbətə o battle olacaq da. Tibu 4-cü dəfə battle çıxacaq. 4-cü dəfə battle çıxacaq və 4-cü dəfə də qalib olacaq Tibu. Bu qədər əminliklə deyirəm bunu. Bit üstündə olacaq. Belə əmin danışma da, sonra şübhəli fikirlər, deyirlər yaradır. Battle bit üstündə olacaq. Dəqiqənin hökmü olacaq. Tibu Əslixanı parça-parça eləyəcək. Amma Əslixan da elə rahat loxma deyil. Yəni insanda mənəvi udarlar var ki, hansı ki onlar səni artıq 1-0 dala salır. Birinci Əslixanla əla münasibətimiz var idi. Yəni son mənim Əslixanla telefonla danışdığım vaxta qədər, bizim adam oltrekə çıxan günə qədər. Mən eşitdin ətrekindən sonra Əslixan redis yazdı nəsə Tibuya, sonra bəlkə Əslixanla... özünə nəsə götürüb də. Yo, indi söhbətə bax da. Əslixana yığdım ki, bəs sən Tibuya abrat yazmısan da orada. Yəni Tibu sənə heç nə demir. Bax sən niyə Tibuya nəsə yazırsan? Əslixan qayıtdı ki, brat, necə olub söhbət onu deyirəm. Qayıtdı, brad, gəl pulumuzu qazanaq da, başa işləyəm, gəl ortalığı qızışdıraq, battle-a gəlsin, çıxsın söhbət, pulumuzu qazanaq da, siz bizə diss atın, biz sizə pul tutaq da, yəni bu normaldır da, yəni biz bilirik ki, yəni Azrail rapdə belə şeylər olur, dedim, ha, okey, bomba kimi puldur da, pulumuzu tutaq. Valla, şovinizin adı çıxıb, hə, davam edin. Pulumuzu tutaq, yəni mən prodüseram, mən bu şeyi eləyə biləcək adamam, yəni rapper, hansısa rapper eləməyə bilər. Onda hər şey düz edib ki, redis edib də. Bu hasta, söhbət orada deyil də, yəni bu qayıtdı ki, davay disləşək, dedim, mən bomba kimi, siz diss atırsınız, biz cavab yazırıq, bu mənə dedi. Biz diss atdıq, bu adam ol trekində diss atdıq. Əslixana yığdım ki, qaraçı bugün axşam diss çıxır, oyundayıq da, həri burad bomba kimi oyun davam eləyir, zada ora bura dissi buraxdıq üstündən 5 gün, 3 gün keçib, xəbər yoxdur. Əslixana deyəm ki, danışmışıq axı, yəni biz abratqa olmalıdır da, bizə nəsə qayıtmalıdır. Yığmışam buna ki, qaraç, nə oldu, klip çəkirsən, neynirsən də sən, nə oldu? Ver də cavabımızı. Mən qərar verdim ki, cavab verməyim, mən battle da sözümü deyəcəm. Deyirəm ona kişi, biz sən söz danışmışıq, ey sənə. Sən deyirəm, oyun quraq, indi sən oyun qururuq və bir sənə diss atandan sonra sən çəkilirsən dala, tipi özünü qaldırırsan yuxarı. Oha, bir dəqiqə, dolamısınız cəmaatı? Dolamısınız cəmaatı? Oyundur da, oyun gedir. Oy, bled, mən bunları eşitməz olaydım. Yəni, doğrudan belə oldu bunların hamısı. Hamısı yox, bu belə oldu. Bu belə olub. Razılaşmış şəkildə başlamışdıq, amma bundan sonra, dediyim kimi, bu disləşmədən sonra heç bir halda Əslixan gilindən, yəni biz əl sıxışmayacaq, battle olacaq. Ki, hə, o dis söz verdi və eləmədi. Sözün üstündə durmadı. Bəlkə şəkil cırmağınıza... Dəxli nə deyə, sən də mənim şəkilimi, albomumu qoy təpiyi ilə bura. Yox, hər kəsin özünün normalları var axıdır. Yəni, rapdir, bu rap qeymdə belə şey olur. Sən mənə deyir ki, yox, mən rapdə battle da cavab verir. Mən ki, söhbət deyək, yəni ki, sən söz verdin düz eləməyə, eləmədin. O da deyir, mən rapdə cavab verəcək. Söz danışmışıq sənlə ki, yəni belə iliş görəcək. Xayb da, xaybı oynayırıq hal-hazırda. Oyundan çıxdı də. Sən attın dala. Oyun bozdu də. Aysa, sən attın dala və tipa Hüseyin dəryalıq eləmək istəyirsən də, sən başa düşsən, yəni... Mənim müzakirə edirsən. Qaqaş, sən 100 ildə yatsan, dursan, Hüseyin dəryalıq olmayacaq. Bir dəqiqə, üzr istəyirəm. Amma bu axı battle-dan da qaçmır axı. Ona görə də tam da oyun bozanlıq eləmir. Oyundan qaçdı da. Battle-dan ki qaçmır. Qardaşım, mən gəlib 4000-5000 klipə pul qoymuşam ki, səninlə atışırıq, başa düşürsən. Hə, okey, hə, iqtisadi baxımdan razıyam. Sən mənim planlarımı qırırsan, xoq, sənə kişi söz danışmışıq, söhbət eləmişik, sən mənə redis yazmalısan. Özlə, onu disləşək pul qazanaq söhbətini o mənə deyib, yəni mən ona təklif eləməmişəm. Ulduz kimi, hə? Ulduz deyil Əslixan, rapin ulduzu deyil. Deyil, yox, rapin ulduzu pasterdir. Axı, Əslixanın fanatları var, hər treki trendə düşür. Nə olsun, fanatları 15-14 yaşında uşaqlardır da.
trendde bizde pastır demişken her pop trende girirler yani. Nömre 2. Çünkü biz like it, like it, like it. Orada klip başlayır, kızın sen de mene başlayır, götünden başlayır klip. Eğer biz şey değiliz, yani biz o millet değil ya. Yani okey, yani getirirler söhbəti ki il olub 2020 cəmaat Mars'a raket uçurdur. Yani ne olsun? Yani Mars'a raket uçurdan da o deməkdir ki götümüzü açıp bayra koymalıyız. Bir sence, ben belki de ben özüm atayam diye böyle düşünürüm, kız atasıyam. Mən istemiyorum ki benim misal üçün övladım musiqi dinlesin. Mən istemiyorum ki benim övladım belə deyim de pop dinləməkdənsə rap dinlesin. Ama yani rapte benim övladıma təbliğ eləməsinlər də nəşəni, nə bilim pozğunluğu, həyatı. Hə, yani benim övladıma onu təbliğ eləməsinlər. Rap etiraz musiqisidir. Mən təbliğ eləsinlər övladıma. Orxan, mən bir şey anlamaq istəyirəm. Bax, təbliğat və təsvir. Bu iki fərqli şeylərdir. Misal üçün sən dediklərin mənə hər dəfə gəlir ki, misal üçün Layiqi klipinin yaratdığı bir abuhava var. Bir aura var və Layiqin yaratdığı abuhavanı göstəriblər klipdə. Mənə elə gəlir ki, bu Tusadır. Orada göt açıq qızlar da ola bilər. Orada keyfi işrət məclisidir. Ya, ola bilər, bu ola bilər. Bunu təsvir edir də, yəni musiqinin yaratdığı abuhavadır. Onda bir olsun. O harda olur təbliğat? Harda təbliğatdır və harda təsvirdir? Onu bilmək istəyirəm. Sənin üçün onun konkret sərhəddi var. Bura baxdın ki, burada təsvirdir, bu okey. Burada isə təbliğatdır, bura olmaz. Onu sən necə təyin edirsən? Nə ilə təyin edirsən? Bax, bilirsən, təyin edirsən deyəndə, yəni bu sadəcə olaraq belə deyim də öz analizindən mən belə götürürəm. Nə isə düşünürəm ki, bax bu təbliğdir. Niyə təbliğdir? Sənin dediyim kimi, sənin 100 min insan dinləyir və bu danılmazdır ki, hal-hazırda Azrap'in dinləyicilərinin belə deyək də, 80% böyük faiz çoxluğu uşaqlardır. Yeniyetmələrdir. Yəni, konkret olaraq uşaqdırlar. Yəni, 15 yaşında, 16 yaşında yəni biz bunu gördük, biz bunu elektroholda da gördük. Yəni, o kütlənin hansı yaş aralığında olduğunu gördük və o uşaqlara nə bilim Pussy və Doge, nə bilim Nəşə, Uçuram, Uyuram bu deyilməməlidir o uşaqlara. Sən okey, sən ola bilər 15 ilin MC-sisən, sən keçmisən o etapı, amma sənin hal-hazırda dinləyici kütlən səninlə böyüməyib. Nə haqqında oxusunlar? Əgər onların həyatında bu varsa, onu necə oxumasınlar, necə onu oxusunlar ki, o təbliğat olmasın, sadəcə təsvir qalsın. Həyatında bu var, Murad, yaxşı da, yəni, kimə yaşayır bizdə? Yoxda həyatında elə şey olar. Otururlar, yəni, uşaqlar tus azad olur, amma yəni, belə yaşamırlar da, yəni, bilirik də, Murad, nə var, nə yox. Nə bilim, çox istəmirəm, incidim uşaqları. Mən əslində çox istəyirəm uşaqları. Valla, yəni, həqiqətən, xətirlərini çox istəyirəm. Sadəcə mən bu tənqiddir, öz fikrimdir, tənqid edirəm. O qəbər də yeri gəlsə, trekində deyir də, mənim millətimdən deyil ərəblərin qancığı. Hə, o başqa kontekstdə işləyir. Gör orada necə istifadə edir. Amma bu daha əyləncəli trekdir axı. Yəni, o da olmalıdır, bu da olmalıdır da. Yəni... Okeydir, amma bunlarda, bu tərəfdə ancaq budur. Başa düşsən, nə demək istəyirəm? Yəni, mən uşaqları yəni bəyənirəm, yəni bomba kimidir. Musiqiçi olaraq, rap olaraq əladır hər şey. Sadəcə olaraq bu biraz çəki düzən versin. Hədə biramızı əl gəzdirmək lazımdır. Hər buraxdığın işdə yəni götü, nə bilim qancığı bunları göstərmək məcburiyyətində deyilsən. YouTube-la əməkdaşlıq, YouTube bloqu, televiziya ilə əməkdaşlıq heç biri. YouTube Qız atası olmaq, oğul atası olmaq, heç biri. Qız atası olmaq, daha məsuliyyətlidir. Azrap, Türk rapi, heç biri. Azrap. Din, təhsil, heç biri. Əslində, yəni, hər ikisi önəmlidir. Yəni, birini cavab verəcəmsə, yəni, burada yəni, din. Təhsilsiz dini necə təsəvvür edirsən? Yox da, yəni hər ikisi deyə, onda heç biri. Yaxşı. Heç biri kimi qəbul edir. Vaynerlər, sevdiyin
TikTokçular. TikTokçunda. Vinerler, TikTokçular, hiçbiri. Hiçbiri. Eynek, göz teması, hiçbiri. Eynek. Niye? Niye çıkartmadın eyneği? Gözler çok şey değil. Sen de demek istemiyorsun. Hemen de her şeyi demek istemiyorum. Yaxşı. Sevip evlenmek, seçip evlenmek, hiçbiri. Sevip evlenmek. Bahalı maşın, ucuz ev, hiçbiri. Ucuz ev. Kadın ulduza prodüserliği etmek, kişi ulduza prodüserliği etmek, hiçbiri. Kişiye, kişiye prodüserliği etmek daha yakışır. Çünkü kadının problemleri çoktur. Mesela? Bilmem, vereceksen yoksa yok. Hansısa bir tane dayı zeyn vuracak. Ya o kadını gece saat 4'te isteyeceğim falan yerde. Bağda. Şu yani. Sen de olursan ortada papar o zaman. Papar getir. Değinmek, susmak, hiçbiri. Susmak. Kriminal avtoritetlere heyranlık, rapçilere heyranlık, hiçbiri. Kriminal avtoritetlere heyranlık. Tibu, Pastır, hiçbiri. Hiçbiri. Niye? Niye ki? Yani ikisi de mənim. Sen burada özü xilas edirsən. İkisi de mənim üçün dəyərli. Mən Pastırla çox bomba münasibətim var. Ona xatir demirsən. Yani Tibu ilə də əladır hər şey. Yani Mən ümumiyyətlə yani, az rapdən gelmək istəyirəm. Yəni bezdirib, hə? Nömrə 1. Məcburən deyilir, belə əyyav, məcburla xeyrin, sənə qeym ava. Okaberin ümumiyyətlə, belə deyim də, çıxartdığı hər işi, yəni çıxan kimi dinləyirəm. Çünki dinləyicisi olduğum MC-lərdən biri də Okaber. Amma bu Mozalan trekində nəsə elə bil, Okaber biraz başqa idi. Yəni Okaberin o öyrəşdiyimiz Okaber deyildi də. Yəni mən daha çox Molotov kokteyli Okaberi bəyənirəm. Daha çox Qaramambadı. Yəni onu bəyənirəm. Daha sərt treklərini. Bu da sərtdir. Bitlə ya uzlaşmağa çalışıb Okaber, ya nəsə başqa bir şey eləməyə çalışıb. Ümumilikdə yaxşı sözlər təbii ki, Okaber əjdahadır, yəni sözlərə söz ola bilməz.